Azərbaycanda da bir sıra iqtisadi islahatların həyata keçirilməsində iştirak edəmişsiniz. Sizin fikrinizcə hazırda ölkə iqtisadiyyatının önündən hansı əngəllər qalxsa, həm dövlətin, həm də cəmiyyətin problemləri qismən həll olunmuş olar? Təmən həmişə iqtisadi diversifikasiya, yəni iqtisadiyyatın şəhərlənməsinə tərəfdar olmuşam. Neftin asılın aradan qaldırılmasına ciddi şəkildə ehtiyac var. Və xatırlayırsınız, yətər ki, mənim açıqlamanı diqqət yetişdirdim, mənim də 2010-2014-cü il arası daim ora neftin asılın aradan qaldırılması ilə bağlı təkliflərin çıxış edirdim, dövlət neft fondundan, dövlət büdcəsindən transferlər, limitlərə müəyyənləşdirməsini təklif edirəm. Artıq bu strateji yol xəritəsinə daxil edirəm. Strukturlu islahatlar davam etdirilməlidir. Nəqliyyat Nazirliyinin ləğv edilərək informasiya və rabitə və yüksək texnologiyalar nazirinin birləşdirilməsi düşünürəm ki, müsbət halda bu istiqamətdə strukturu dəyişməlidir. Və bizim su sektorunda, enerji sektorunda də vergi yığımlarından bağlı struktur islahatların aparılmasından bağlı təkliflərimiz var. Düşünürəm ki, onların qəbul edilməsinə ehtiyac var. Çünki strukturun çevik olmasına ehtiyac var. İqtisadi islahatların necə aparılması, birbaşa hansı səviyyədə çevik struktura malik olmamızda nasıl olacaq? Kadr islahatları vacibdir. Bu istiqamətdə islahatların davam etdirilməsinə ehtiyac var. Strukturlu islahatlar həm də kadr islahatları nəticələrinin strukturlu islahatlar aparılırsa nəticə etibarilə bu kadr islahatlarının da özünü göstərir. Və bazarın liberallaşdırılması, süni maliyyələrin aradan qaldırılması bazara çıxışda olduqca vacibdir. Mən düşünürəm ki, Azərbaycan, xüsusən Qazaxıstan və Rusiyada olduğu kimi yaxın dövrlərdə ümumdünya sərhəd təşkilatında üzv olmağa çalışmalıdır və bu prosesi yekunlaşdırmalıdır ki, bazar və iqtisadiyyatın liberallaşdırılmasını davam etdirə bilsin. Və o baxımdan struktur islahatları, liberal iqtisadiyyat və süni variyyələrin aradan qaldırılması və eyni zamanda təbii ki, elektronlaşma prosesinin davam etdirilməsi nəticə itibarilə iqtisadiyyatın şəhərlənməsi və neftdən asılının aradan qaldırılması ilə bağlı hədəflərimizə daha qısa müddətdə nail olmağımıza imkan yarada bilər.